Azərbaycana gəlişimdə əsas məqsəd burada mövcud olan tolerantlıq, multikulturalizm mühitini görmək, buradakı bu təcrübəni öyrənərək Avropaya daşımaqda. Bu sözləri rəhbərlik etdiyi nümayəndə heyəti ilə birlikdə Qubaya səfər çərçivəsində Avropa Ravinlər Konferansının icraçı direktoru və aparat rəhbəri Qadi Qroniç deyib. Qubaya səfər edən nümayəndə heyəti öncə Quba rayon icra hakimiyyətində qarşılanıb. Çay süfrəsi arxasında qonaqları salamlayan Quba rayon icra hakimiyyəti başçısının birinci müavini Taril İbrahimov onları salamladıqdan sonra rayon haqqında bilgi verib. Qeyd edilib ki, Quba zəngin təbiəti ilə yanaşı burada yaşayan müxtəlif sayda xalqlar və onların gəlinəkləri ilə rayona gələn qonaqları özünə heyran edir. Yüksək səviyyədə qarşılanmaya görə Qadi Qroniç Quba rayon icra hakimiyyəti başçısının birinci müavininə təşəkkür edib. This is my first visit in this beautiful country. Bu mənim Azərbaycana ilk səfərimdir və mən baş ravinin tapşırığı ilə Azərbaycana gəldim və Azərbaycana gəlişimdə əsas məqsəd Azərbaycanda mövcud tolerantlıq, multikulturalizm mühitini görmək, buradakı bu təcrübəni öyrənmək və eyni zamanda yahudilər və müxtəlif dinlər arasında mövcud birgə sülh, birgə yaşayış prinsiplərini həqiqətən də görərək və bunu belə deyə öz ölkəmizə də tətbiq etməklə bağlı düşünürəm çox faydalılar və bu da bizim səfərimizin əsas məqsədini təşkil edir. Və yenə bildirim ki, bu mənim Azərbaycana ilk səfərimdir və mən burada gördüyüm belə deyək, bu nümunəvi model məni çox heyrətə gətirdi və mən buranı çox sevdim. Mən bazar günü, demək olar ki, səfərim 4 gün təşkil edir. Mən bazar günü axşam bura gəlmişəm və sabah artıq Azərbaycanı tərk edirəm, Gürcüstana gedəcəm səfərlə bağlı olaraq. Və mən demək istəyərdim ki, mən çox ümid edirəm ki, mən bu, belə desək, Azərbaycana bir daha yenidən qayıdacam. Görüşdə Avropa Ravinləri Konferansının Hüquq Departamentinin rəhbəri Şorena Mikava, Bakı Dağ Yahudiləri Dini İcmasının sədri Milih Yevdayev, Gürcü Yahudilərinin Bakı Dini İcmasının sədri Zamir İsayev, dini qurumlarla iş üzrə Dövlət Komitəsinin əməkdaşı Səfər Səfərli iştirak ediblər. Quba rayon icra hakimiyyəti başçısının aparat rəsmiləri ilə görüşdən sonra səfər iştirakçıları Dağ Yahudilərinin yığcam şəkildə məskunlaşdıqları Qırmızı Qəssəbədə sinagoglarla və Ümumdünya Dağ Yahudilərinin Tarix Etnografiya Muzeyi ilə tanış olub. Sinagoglara baş çəkərkən burada dağ yahudilərinin dini etiqad azadlıqlarına hörmətlə yanaşıldığını və qorunduğunun şahidi olan qonaqlar Ümumdünya Dağ Yahudilərinin Tarix Etnografiya Muzeyində də Azərbaycanda yaşayan dağ yahudilərinin tarixinin və gələnəklərinin qorunmasının və yaşadıldığını öz gözləri ilə görüblər. Много-много лет тому назад я вернулась в эту страну. Конечно, это у меня детские... Uzun illər öncə olmuşdum bu ölkədə. Uşaq vaxtı gördüklərimdən tam fərqli ölkə gördüm. Azərbaycanı belə çiçəklənən görmək çox gözəldir. Qırmızı qəsəbə kimi ərazisi kiçik olan bir yerdə 13 sinagogun olduğunu, yəhudilərin tarixini yaşadıldığını, unudulmadığını gördük. Keçirdiyimiz hissləri sözlə ifadə etmək mümkün deyil. Ölkəmizə çox təşəkkür edirik. Biz gördüklərimizi heç bir vaxt unutmayacağıq və bu gördüklərimizə qarşılıq cavabımız da yalnız xeyirxahlıq olacaq. Это обязательно запомним и ответим. Только добротой. Səfərin sonunda qonaqlar Quba şəhərini tam görə biləcəkləri yüksəliyə qalxaraq burdan Quba mənzərələrini izləyiblər. Xanım Məmmədova, Sahib Məmmədli, Akif Şıxkərimli, Dünya TV.